Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir. Bu gün Xırdalan şəhərində prospektlər, Heydərli prospektindən 100 metr məsafədə 3 otaq çıxarışlı bir ev sizə təqdim edirəm. Bu evimizin həyət hissəsidir. Paket kirişadır, çoxdan evdir, şəxsi evdir. Bax belə bir həyəti var, maşın girən, iki maşın rahatlıqla yerləşə bilər. Burada belə bir bağlayıblar. Oturub durmağa yer, kombisi, bütün minutkası tam mülkiyyət çıxarışdır. Burada da əlavə həyətdə mətbəx mebeli, toys, puxla yığıblar, su, peç, reşatkalarına kimi var. İndi isə daxil olar evin içərisinə. Belə bir qonaq otağıdır. Geniş bir qonaq otağıdır. Burada isə mətbəxdir. Geniş mətbəxdir. Mətbəxin pəncərəsi birbaşa evin həyətinə baxır. Burada sanitar qovşağıdır. Burada isə geniş bir otaqdır. Pəncərəsi maneəsizdir, gün düşür evə. Bütün pəncərələr dəmir barmaqlar vurulub. Bir yaşay evdir. Burada isə üçüncü yataq otağı, geniş bir yataq otağıdır. Bax, fikir verirsiniz. Burada pəncərəsini açın baxın. Gör neçə daş kürsülü dərindir. Evdə kombi mətbəx mebeli qalır. Qalan əşyalar çıxarılmaq şərti ilə tam mülkiyyət çıxarışlı bir evdir. Evimizin start qiyməti 79.500 manat. 79.500 manata deyilir. Kim istəsə zəng elib əlaqə saxlaya bilər. Sağ olun. Allah'a emanet.